ailədə olan problemlərin kökündə də biri budur ki, kişi xanımı dinləmir deyənə ailədə problemlər yaranır. Xanım nə xoş deyir? Xanım istəyir ona dinləyəsən, ona diqqət edəyəsən. Xanımda bu xüsusiyyət var. Adətən belədirlər xanımlar, 90%. Sən qulağa asmayanda ona elə bil ki, sən onu dün aləm vurmuşsan bir-birinə, amma sənin xəbərin yoxdur. Sənə adı gəlir, amma ona adı gəlmir. Xanım istəyir ki, problemi danışanda qulağa asasın. Özlə xanımlar 90%, biraz böyük söz deyim, çoxu belədir. Ki, problem danışanda da problemi həll eləmək üçün danışmırlar. Problemi problem olaraq danışırlar. O sənə danışmır ki, sən mənim problemlərimi həll elə. Ona görə danışır ki, qulaq as, məni ilə bölüş. Görün, mən nələr çəkirəm. O istəyirsən, onu qulaq asırsan. Olan istəyi budur. Kişilər də bunu başa düşmür. Elə bilir ki, bu problemi ona görə danışır ki, bu problemləri gələk həll eləsin. Bu da görür, həll eləyə bilməyəcək. Bunu niyə qulaq asın mən? Sən qulaq as ona. O, həll eləməsən də onun ürəyi sakitləşəcək. Kişilərlə qadının fərqi var. Kişilər problemi o insana danışır ki, həll eləyə biləcək. Amma qadınlar həll üçün danışmır adətən. Ona görə danışır ki, rahatlaşsın. Görsən, gedir qonşuya da danışır. Qohumuna da zəng edir, bacısına da deyir, nə bilim ona da deyir, buna da deyir. Niyə deyir rahatlaşsın? O danışanda rahatlaşır. Kişi də elə bilir ki, bu 7 dənə problemdirsə, gələ 7 problemin həllini istəyir axı. Ona görə ürəyi sıxılır, qulaq asmaq istəmir. Başa düşürsüz? Gələ bunlar bir-birinin dilini tutsunlar. Qadın dinlənəndə rahatlaşır. Qadının imtihanında bax odur. Xanımlar, imtihanımız budur. Səni biri dəfər dinləmədi, narahat olacaqsan. Orada dözməlisən. Orada başa düşməlisən. Səbirli, təmkinli olmalısan. Xanımın imtihanıdır. Amma kişi də onu başa düşməlidir. Kişi də bunu dərk eləməlidir. Kişi bunu başa düşmür deyənə problemlər yaranır. Ünsiyyət quran insanlar gələk bilməlidir ki, qarşı tərəfin istəkləri nədən ibarətdir. Biz bir yola çıxmışıqsa, mən sənin istəklərimi bilmirəmsə, necə yol gedə bilərəm? Ünsiyyət üçün iki şey lazımdır, buna qulaq asın. Ünsiyyət üçün, dostluq üçün, ailədə də hətta belədir. İki şey ümumdədir. Biri budur ki, öz istəklərindən bəzi vaxtlar keçməlisən. Xanımda kişidir. Xanım deyir, mən belə giyinmək istəyirəm. Kişi deyir, giyinmə. Yox, mən istəyirəm axı, biraz sərhət. Kişi də onun kimi, mən gec gəlmək istəyirəm, özüm bilərəm saat 3-də. Yox, da evlənmirsən, biraz məsuliyyətimiz. Saat 3 yox, heç olmaz 12. Sən də biraz sərhət. Ünsiyyət üçün sərhət lazımdır. İstəklərə sərhət lazımdır. Amma yalnız bu kifayət eləyir. Biz o istəklərimizdən keçək. Yox. Təkcə bu kifayət eləmir. Başqa şey də lazımdır. Qarşı tərəfin istəklərini bilməlisən. Bir qardaşlardan biri deyir, oturmuşdum bir dənə yerdə, süfrəyə yemək gəldi. Süfrəyə yemək gəldi, mən yeməyin deyir, o ətin deyir, o yaxşı hissəsi ki vardı. Mən o hissəni həmişə xoş yardım yemək. Baxdım ona, yemək istədim, dedim, yox. Qoy dostum yesin. Nəfsindən mübarizə elədim. Gətirdim, qoydum o qabağına. Başladı yeməyə. Baxdım, ikinci hissə həmən o məsələn, tutaq ki, toyuğun bud hissəsi. Yenə də o hissəni gördüm, yenə də var. Onu da yemək istədim, dedim, yox, nəfsimlə mübarizə aparacağım. Götürdüm, yenə qoydum o qabağına. Üçüncü dəfə qoyanda baxdı mənə dostum, dedi, vallah, mən bunu yiyə bilmirəm, bir yağdan qoysam mənə qabağıma. Deyim, mən başa düşdüm ki, təkcə öz istəyindən keçmək deyil. Gəlim, mən o istəyini də bilim, zövqün də bilməliyəm. Ki, o nə tələb edir, o istəyi nədir? Təkcə öz istəyini keçməklə deyir ki, düzdür, mən öz istəyimdən keçdim, yaxşı iş görürəm. Bu, hər adamın işidir. Amma o kifayət eləmir, mən gələk bilməliyəm, o zövqü nədir, o nədən istənir? O nədən xoşu gəlir, mən onu bilmirəm. Ünsiyyətlərdə problemlər burdan başlayır, bax, bunu bilin. Bil dostun nə istəyir, bil həyat yoldaşın nə istəyir. Kişilər başa düşsə ki, xanımlar problemi ona görə danışırlar ki, dinlənsinlər, otur sakitcə qulaq asacaq. Hələ sənin sakitcə qulaq asmağın ki var xanıma, o onu rahatlaşdıracaq, narahat olma. Həll eləmə, rahat olacaq. Sağ ol ki, mənə diqqət elədin. Baxın, bu sözlərimi qulaq asın, eləyin. Görün, düz deyirəm, dostum. Səhv deyirəmsə, buradayam da gəlirsiniz cümə gündə, gəlin, görün, nə səhv deyirsən. Rahatlaşacaqlar. Çünki onlar duyğuların bölüşmək istəyir.